Necə sənlə mantı? Yaxşı, sən ne desən? Göydə göy uşağı, yerdə qız uşağı. Ha, tam tam tamam. Merhaba, kimi tutublar, at çəkmə. Kimi gedib? Sən polisdə işləyirsən, deyirsən gedib çıxarda bilmədim. Getdim çıxarda bilmədim da, aman gücüm çatmadı. Çıxartmaq istəyirdim, çünki aman o vaxtları çox kömək eləmişdi mənə. Allah eybi gör versin, ha. Mən heç kəsin pis gününə sevinmirəm. Vallahi yox, aman mənə çox kömək. Hər kimdə öz ölkəmin millətidir. Mən heç vaxt heç kəsin pis gününə sevinmirəm. Aman mənə görə 2 dənə səhifəsi getdi, kartın kodunu yazanda. Yəni həqiqətən mənə çox. Ən azından evladı var. Çıxarda bilmədim Ləman, Allahım da olsun. Ölməz at deyil ki, gelib çıxardasan Ləman, dəlixanadır. O, mən necə eləyim orada? Dəlixana? Ki, çıxsınlar hamısı. Dedim, ala, bunların hamısını bas, çıxart da çölə. Bir də spor açdım, gördüm, yox e. Dəlixana? Hə, Ləman, Allahım da olsun. Dəlixana niyə? Valla, bilmirəm, qohumlar salıb, Ləman yazıq. Öz qohum var idi. Haşhaşa da dedim ki, haşhaş, gəl padi. Düz söhbət, dəfi yoxsa ki, ciddi söz soruşum. Vallahi Ləman, mən getmişdim. Allah haqqı, dünənləri uzanmışdım onun bölündə skamyeka vardı, canlatmışdım. Kömək eləmək olmaz, kömək eləyib çıxartmaq olmaz. Yox, Ləman, adam yoxdur da, yəni mənim ora gücüm çatmır. Bölmə deyir ki... Yox, gücün çatmaq nə eləmək lazımdır, göt baş danışma da, deyirəm, kömək eləmək olmur. Yox da, olmur da, Ləman. Olsaydı mən adam olmalı da, Ləman, adam. Harda olur ki, harda? Nəsimin ərazisidir. Ata kişi baxırdı ora. Polis də olsa çıxardı. Dəli deyə basıblar ora, yoxsa necə? Harda, harda. Psixoloji dispanser. Müalicə alır, müvəqqətidir. Hə, da yəni 3 aylıq. Yəqin yaxşı gələcək də, müalicə alır. Əslində, mən elə bilim tutublar, hə, bilirəm. Yox, yox, tutmayıblar. Ləman 3 aylıqdır, oradadır. Dedi, saat 7-dən sonra görüş var, Ləman. Allahın da olsun. 7-dən sonra 5-dən 7-yə kimidir. O da deyir, cax buraxırlar, cax buraxmırlar. Dedim, Allah, bura nədir ki, buraxmırlar? Dəli deməzdim, dəli deməzdim. Amma həqiqətən biraz əsəbləri yerində deyil. O özü də bilmir, neyinir. Məncə, müalicə alırsa yaxşı olar. Uşağına görə, ən azından. Əsəbləri yerində deyil. Yenə də mən heç kimin o gündə sevinmirəm. Allah uşağına görə kömək olsun. Hə, valla, arzu çox sağ ol. Quran haqqı həqiqətən yaxşı. Valla, daşım ağırda adım çəkmirəm. Sonra çıxıb deyəcək, məndən danışırdı. Mənə bilmirsiniz. Yox, dava da olsa qoymaram. Eləman, araraşdıraram. Prosto, yəni, bölmə deyil ki, çıxartar. Ora mənim gücüm çatmadı, Ləman. Haşhaş deyir, səhər çıxardacam. İnşallah.